İnsulin orqanizmdə mədəaltı vəzin beta hüceyrələri tərəfindən ifraz olunan hormondur. Əsas vəzifəsi qan şəkərinin hüceyrə içinə keçməsini təmin etməkdən ibarətdir. Diabeti olmayan insanlarda hər qida qəbulundan sonra qana pankreasdan insulin ifraz olunur. Diabetlilərdə isə ya insulin ifrazı azdır, insulin ifraz olunmur və yaxud hədəf orqanlarda insulinin təsiri zəif olur. Bəzi xəstələrdə insulini xaricdən almaq lazım olur. El arasında deyildiyi kimi, insulinin qəbulu siqaret, alkoqol kimi asıllıq yaratmır. İnsulin həyat qurtaran bir dərmandır və onun istifadəsi sağlam şəkildə yaşamağı təmin edir. Əgər pasiyent qidalanma rejiminə əməl etməzsə, fiziki aktivliyə əməl etməzsə, tək başına insulin qan şəkərini kontrol etməyə bəs eləmir. Mehdiyeva Yeganə, endokrinoloq, Bakı Kliniki Mərkəzi.